Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bugün biz Ramazan ayına bağlı oruç tutma, orucun hökmləri, Ramazan ayının müstəhəb əməlləri ilə bağlı İçəri Şəhər Cümə Məscidinin axundu Hacı Surxan ilə müsahibə aparacağıq. Təbii ki, hər il olduğu kimi Ramazan ayı çox möhtəşəm bir aydır, əzəmətli bir aydır. Bu ayın ümumiyyətlə digər aylardan fəziləti bəlkə də 70 dəfə üstündür. Ən az ondan ki, Allah təala Quran-ı Şərifdə yeganə olaraq məhz Ramazan ayı aydır. Heç bir aydan əlbəttə ki, söhbət getməsə belə Allah təala məhz Ramazan ayını Quran-ı Kərimdə ad olaraq qeyd edir. Bəqərə surəsində, güzəştə, müslə və digər ayələrdə Şəhrur Ramadan, Ramazan ayı. İndi burada sual meydana çıxır ki, niyə görə Ramazan deyildi? Əslində bu Quran ayısıdır, Şəhrur Ramazan, əlləzi unzilə fihil Quran. Bu Ramazan ayı ilə bir aydır ki, bu ayda Quran nazil olur. Yəni bu məhz Ramazanın möhtəşəmliyi, böyüklüyü Quranın yer aləminə inişi deməkdir. Amma nə üçün Ramazan deyildi və Peyğəmbərin bu barədə hədisləri var və hədislərə rast gələndə Həzrət buyurur ki, məhz Ramazan ona görə Ramazan oldu ki, لِأَنَّهُ يُرْمَدُ الزُّنُبْ Arşınal belədir, yurmadı zünub, günahlar bu ayda yanır. Məhz Ramazan ayında Allah Teala insanların günahlarını aradan aparır, günahlarını məhv edir. Təbii ki, bu Ramazan tək yeme içməkdən ibarət deyil. Məhz Ramazan ayında hər bir insan dilinin oruc olmalıdır, dil günahlarından qorunmalıdır. Yəni, qibət etməməlidir, yalan danışmamalıdır, boşa gəlməyən sözlər deməməlidir. Qulağın günahları, qulaq bütünlükdə oruc olmalıdır və bütün bədən üzvləri ümumilikdə oruc olmalıdır. Və bu baxımdan da Allah təala məhz Ramazanda çox böyük bir dəyər qoyub və hətta bunu da qeyd etmək yerinə düşər ki, hədisdə var, yatmağınız belə ibadətdir, nəfəsiniz belə zikirdir və dualarınız müstəcəbdir. Bəqərə surəsinin belə bir ayəsi var ki, oruç tutmaq sizdən əvvəlkilərə vacib olduğu kimi sizə də vacib olundu. Bəs İslamın əvvəlki dövrlərə oruc hansı formada vacib olmuşdur və bir ibadət kimi hansı formada həyata keçirilirdi? Bununki orucuna eyni idi yoxsa fərqli cəhətlər var? Bilirsiniz necədir? Allah təala təbii gözəl buyurursun ki, Bismillahirrahmanirrahim. Ya eyyuhəl-ləzina amənu, kütübə aleykum-siyam, kəmə kütübə aləl-ləzini min qəblikum, ləalləkum tətəqqun ayəsi var. Ey Allah'a iman gətirən kəslər, sizdən əvvəlki ümmətlərə vacib olunduğu kimi oruc, sizə də vacib edildi. Bununla təqva sahib olasınız, iman sahib olasınız. Heç şübhəsiz Allah təala bu ayəni deməkdə məqsəd budur ki, sizdən əvvəlki ümmətlərə, təbii ki, bəşər yaranandan bəri, bəşər evladına, Allah nə cür oruc buyurmuşdursa, oruc həmin zamanda da davam edir bugünə qədər və qiyamətə qədər davam edəcək. Çünki Allahın ayələri heç zaman dəyişilməz və qiyamətə qədər də dəyişilməyəcək. Bu, mütləq bir hökmdür. Həzrəti Adəmdən və digər peyğəmbərlərin dönəmində təbii ki, ay məsələsi var. Yəni, bu bir ayın ərzində təbii ki, Allaha yaxınlaşmaq var və Allahın buyurduğu şeylər bu gün nələr vacib idisə, o zamanda, o dönəmdə də vacib idi və heç də Allahın əmri dəyişilməz və bu baxımdan da bizdə belə bir təfəkkürdə, insanların təfəkkürdə belə bir şey formalaşdırırlar ki, güya bir zaman, Peyğəmbər dönəmindən əvvəl 3 gün idi oruc falan, bu belə deyil, bunlar hamısı yanlış əqidələrdir və bu bizim inanclara sökənən bir əqidə deyil. Oruc tutmaq mənəvi cəhətdən insana nə verir? Çox gözəl sualdır və aktual suallardan biridir və mən deyərdim, bugün gündəmdə olan aktual mövzulardan biridir. Yəni, bugün Ramazan ayı, mən elə hesab edirəm ki, bu mənim şəxsi subyektiv fikrimdir, insanların mənəviyyatın bəlkə də %100 dəyişir. Yəni, sırf söhbət Allah rızası oluşturmadan gedir. Yəni, mən bunun bir neçə məsələlərini, cəhətlərini mən qeyd eləmək istəyirəm. Birinci cəhət budur ki, Ramazan ayı, İnsanların ilk növbədə mənəviyyatında mərhəmət hissi olmuş və bu çox önəmli məsələdir. Yəni, bilirsiniz ki, Ramazan ayı bərabərli aydır. Acıların qaydına qalmaq, qeydinə qalmaq, onların ruhiyyəsini oxşamaq və onların halında yaşamaq tərzini bizə tərbiyyə məktəb kimi Ramazan ayı öyrədir. Və mənəvi ay ona görə mənəvi aydır ki, və mənəvi ay insanın bu ay kimi ruhunda bir inqilab yaradır. İnqilablardan biridir ki, insan ac olan zaman artıq o acıların
çətinliklərin hiss edir. Yəni bugün əgər bir insan toxdursa, təbii ki o mənəviyyatdan söhbət edə bilməz. Bu adam toxdur, bu adamın dünya zənginliyi həddindən artıq çoxdur. Amma bunun içində bir Ramazan olanda, aclıq olanda artıq onun mənəviyyatında bir sırayış baş verir, inqilab baş verir. Birinci növbədə Ramazan ayı insanın mənəviyyatında mərhəmət hissləri oyadır, mərhəmət hissləri baş qaldırır. Digər tərəfdən artıq burada Ramazan ayında mənəviyyatdan söz gələndə sosial yardımlaşma məsələsini, qocalara baş çəkmək, yetimlərə baş çəkmək, özündən kiçiklərə hörmət etmək bu insanın mənəviyyatında çox böyük təsir bizi buraxır. Bəs Allah Teala Ramazan ayında müminlərin nə vəd edir? Yəni, oluşdur onlara nə vəd edir müminlərin? Allah Teala özünün vədəsi çoxdur təbii ki, yəni Quranda artıq bu ayı bariz şəkildə göstərilir. Digər tərəfdən Allahın bizə verdiyi vədələrdən biri budur ki, Allah Teala buyurur ki, "Əs-səvmun li və ənə uzzabi." Oruculuq mənim ayımdır. Hər kim bu ayda mənə qonaq gələrsə, onun mükafatını mən verəcəm. Siz baxın, bu günləri bir şəxs, bir şəxsin belə dəvətin qəbul edir və onlara qonaq gəlir. Mütləq, hətta cibinin son qəpiyini belə xərcləyir və gələn müsafir, qonaq, dosta ikram etsin deyə. Süfrəsində bütün nemətlərdən olur, təbii ki, halal nemətlərdən söhbət gedir. Məhz bu Ramazan ayında Allah Teala insanları maddi və mənəvi cəhətdən təmin etməyə çağırır. Yəni, artıq gəlin mənim süfrəmə, mənim bu zəngin süfrəm var və bu süfrəmə girdiyiniz zaman həm maddi qidalanacaqsınız, həm də mənəvi nə Allahdan istəyirsinizsə, dünya çətinlikləriniz, dünya sıxıntılarınız, axirət sıxıntılarınız və axirətdə hətta Allah Teala behiş ilə mükafatlandırır. Siz bilirsiniz ki, behişdə bir qapı var və yan altında. Hətta o qapıdan hər adam daxil ola bilməz. Hətta namaz qılanlar o qapıdan, Rəyyan adlı qapıdan girə bilməz. Peyğəmbərə sual verdi, ya Rasulallah, bu Rəyyan adlı qapı kimlərsindir? Həzər bir cümlə buyur, illə sahibi. Oruç tutanlar istisna olmalıdır. Yəni, oruç tutanlar məhsənin qapıdan içəri daxil olacaqlar. Əgər baxın, o qapıda nələr var, dür, lölü, mərcan, o qapının bu qədər əsrarəngiz gözəllikləri var ki, insan hətta o qapıya girməmiş dəhşət bürüyün insanı, yəni o qədər məftun olur. Yəni dünyada elə bir belə deyək, gözəllik tapa bilmərsən ki, o qapı və qapının ətrafında üstündə o naxışlar gözəlliklər. Məhz həmin o beşdə Allah Teala insanlara bu cür vədələr verir ki, həm dünya vədələri verir, maddi təminat qurur, bunda Allah Teala axirət üçün ən böyük cənnət və peyğəmbər hətta qonşu qərar verir insanı. Dində bütün əməllərdə əsas olan niyyətdir, xüsusən də oruç tutmaqdır. Oruç tutan insan nəyə daha çox riayət eləməlidir, nəyə diqqət eləməlidir ki, niyyətində şirkə yol vermiş olmasın? Əslində, əməllər niyyətə bağlıdır, qeyd olunduğu kimi. Amma insanın deməli, hədəfin və insanın yolun təmin edən bir məsələ var ki, o da niyyətin pak olmasıdır. Ümumiyyətlə, hər bir insan xalis niyyət edərsə, pak niyyət edərsə, Allaha qürbətən ilə Allah deyib yaxınlaşarsa, onun həyatda, niyyətində, niyyətinə uyğun həyatında heç bir çətinliklər baş verməyəcək. Bunun bir mənalı. Əgər bir insanın qəlbində, niyyətində düzlük yoxdursa, saflıq yoxdursa, pakılıq yoxdursa, əlbəttə o insanın həyatı həmişə bilməyəcək. Həyatda onun çətinliklər və hətta büdrəmələr baş verəcək. Və bu baxımdan Allah Teala bizi xalis niyyətə dəvət edir. İslamda üç prinsip var. Ərəbcəsi belədir. İqrar bilisan, təsdiq bilcinin əməli deyərkən. Dilim deməsi. Yəni, dil bir şeyə şəhadət verir və yaxud niyyət edir. Bu niyyətin ürəkdə təminat olmalıdır. Dil, ürək və əməli vəhdədir. Əgər yoxdursa, təbii ki, o həyatdan büdürəyəcək və niyyət deməli, xeyirsiz olacaq və insanlar həyatda da heç bir şey əldə edə bilməyəcəklər. Niyyət pak olmalıdır, pak olan zamanda insanın məqsədində şəffaf olur. Dində elə bir şey var ki, insan etdiyi əməllərdən başqa birinə bəhs etməməlidir, o əməllərdən öyrənməlidir və yalnız Allahın rizasını qazanmaq üçün olmalıdır. Bu orucu təhsil edir mi sağlıqlarla? Heç şübhəsiz. Bugün namaz, oruc və digər dini ritualların, ayinlərin həyata keçməsi Allah xatirinə olmalıdır və gizli olmalıdır. Maraqlı bir şey deyil. Həqiqətən siz özü də bundan razılaşacaqsınız. Həccin özünün əməli var. Və həccdə rituallar var, ayinlər var. Mütləq gələk Kəbədə təvaf eləyəsən, qurban kəsəsən,
və namazın özünün ayinləri var. Ruku var, səcdə var, oturdurmalar var. Yeganə orucdur ki, orucun əməlləri bilinir ki, səhvdə qalır. Məhz Allah Taala bu orucun gözəlliyini onda qoyur ki, həcc və namaz kimi deyil. İnsan bu əməli gizlində etməlidir. Allah rızası etməlidir. Əgər bir insan iddia edir və yaxud özün göstərici kimi təqdim eləmək istəyir, həqiqətən bu adam orucdur, mümindir, mümin kimi təqdim edir, təbii ki, onun əməllərində zəifliyi yaranır və bir məna olaraq təkəbbürə tərəf gedir. Yəni, əgər bir insan hər bir işi özü və Allah arasında bir gizlin bir, bağlı bir boğça etmiş olsa, gizlətsə, təbii ki, Allah bir on sabahını verəcək. Çünki Quran-ı Kərimdə də ayə var aramızda, hər kim bir yaxşılıq etmiş olsa, 10 qat savabı var. Yox, əgər bir insan bu yaxşılığı edirsə, bu yaxşılığı kiməsə deyirsə, o savabın dünyada alacaq, ahirət savabı olmayacaq. Mən elə hesab edirəm və bizim peyğəmbərlərin və Quranın tövsiyəsi ki, insan etdiyi əməli gizli saxlamalıdır. Hacı, biraz da orucun əhkamından danışaq. Oruc tutmağın hansı şərtləri var və insan nələrə riayət etməlidir? İmsakdan, yəni o başlanlıqdan iftara qədər Allahın haram şeyləri bir mənalı olaraq qəbul etməli. Yəni, Allahın haramın haram və Allahın halalın halal bilməlidir. Və bu baxımdan gözəl olar ki, hər bir insan məhz Ramazan ayında tövsiyə olunur ki, çoxlu Quran oxusun. Yəni, orucluğun əhkamıdır. Çoxlu Quran oxusun, çoxlu zikirlər eləsin, çoxlu əstəğfirullah eləsin. Yəni, bu ayın özü məhz Allahın bəndə arasında bir dua ayıdır. Pərdələrin götürülməsi bir ay kimi də təqdim olunur. Yəni, orucluğun hökmləri əlbəttə çox genişdir, çox məzmunludur, çox şaxəlidir. Yəni, buna saatlarla vaxt lazımdır biz demək. Yəni, qısa bir çərçivədə xüsus olaraq fikrimi belə qeyd etmək istəyirəm ki, orucluğun hökmləri məhz, yenə də deyirəm, gözü, qulağı və bütün bədən üzvləri Allahın haramından qorumaq. Bu, zahiri tərəfdir. Amma mənəvi tərəfdə də insan çalışmalıdır. Çoxlu namaz qılmalıdır. Hətta valideynləri məhz bu ayda bu orucun hökmlərinin əsaslanır. Valideynləri yad eləməli. Hətta çox insanlar bizə deyir ki, məhz Ramazanda biz tövsiyə edirik ki, valideynləri gedin, ziyarət edin, ehtiyacı olan insanları ziyarət edin. Çoxları cavabda belə bu. Mən artıq gedə bilmirəm. Niyə? Səbəbi də budur, valideynlərin dünyasını dəyişir. Ən böyük savab elə valideyn deyirlər. Yəni, insan valideyni öləndən sonra geçsin, onun qəbirlərini ziyarət etsin. Bu, artıq orucluğun hökmlərinə daxil olan amillərdən. Bir neçə şeyləri mən xüsus olaraq vurğulamazdım. Ola bilər, mən Bakıda yaşayıram, mənim iş yerim Sumqayıtdır, yəni artıq 22 km keçdi. Əgər bir insan gün ərzində həmən iş yerinə gedir-gəlirsə, bu müsahibə hökmündə deyil. Artıq onun işi oradadır. Və yaxud bir adam mütəmadi, bu adam səfərdədir. Yəni, belə deyək, ayın çoxunu səfərdədir. İstənilən ölkələrdə olur falan. Və bunlar müsafir hökmündə deyil. Və onlar istənilən zamanda namazı tamamda qılacaqlar və qəza da etməyəcəklər və orucuları da yerində olacaq. Təbii, əgər Ramazan ayına, əgər bir iş düşmüş ola, fövqəladə ola bilər ki, bir nəfərin ya bir toy ola, ya bir yas mərasimi olmuş olsa belə, 22 kilometrdən keçmiş olsa, namaz qəsr isə, oruc da təbii ki, sınacaq və batil olacaq və orucun bir gün qəzası onun boyuna gəlir. Amma gün ortadan sonra bir adam çıxar, da müsafir durmuş olsa, gün ortadan sonra çıxır, sabır sülh namazına qədər də o vətənin ölkəsinə, şəhərinə qayıtmış olsa, onun orucu boyunca. Bugün oruc tutanların ən böyük çətinliyi, bir neçə müəllimin söhbətində də mənə şahid olmuşam, vaxt cədvəllərlə bağlıdır. Yəni, hər yerdə bir cürdür vaxt cədvəlləri, internetdə bir başqa cürdür, o paylanılan cədvəllərdə bir başqa cürdür. Bunu nə etməlidir müsəlmanlar, daha deyil, hardindən deyilməlidir? İyul ayının 8-də Qafqaz Müsəlmanlar İdarəsinin toplantısı oldu, konferans oldu Ramazanla bağlı və 8-də qədər bir neçə şirkət və müəssisələrin deməli, təqvimləri, cədvəlləri artıq bizim dini rəhbər Şeyh Həzrətlərin qarşısına qoyulmuşlar. Və cədvəllər bütünlükdə biri digəri təsdiq etmir. Və bu nə ilə bağlı olan bir məsələdir? Bir tərəf Türkiyə ilə bağlıdır. Türkiyənin burada nümayəndəliklərdir. Bir tərəf İranın nümayəndəliklərdir və Səudiyyənin adamlarının burada təbliğat kampaniyaları. Əslində, mən bu cür hesab etmirəm.
hər bir məmləkətin, ölkənin, coğrafi mövqeyi var. Bunun rəsədxanası var. Azərbaycanda da təbii ki, rəsədxana qərar verdi. Ramazan ayının 9-u niyyət axşam iyul ayının miladi təqviminə deyirəm mən. İyulun 9-u Ramazanın ilk gecəsi, niyyət gecəsi dağıtıldı. Onu bir. Və orada da artıq Qafqaz Müsəlmanlar İdarəsi, Şamaxı Rəsədxanası, Astrofizik Rəsədxanası verdiyi cədvəl əsasında artıq biz insanlara paylamışıq. O çərçivədən çıxmaq olmaz. Yəni orada imsak, zöhr və iftar vaxtları bütünlüklə şəffaf şəkildə qeyd olunur. Yəni bugün mən elə hesab edirəm ki, Azərbaycanda bir təqvim əsasında işləmək lazımdır. Yəni bilirsiniz, bu bizim yaralı dərdimizdir, yaralı yerimizdir. Azanlarımızda da fərq var belə. Digər belə deyək, oruç tutmağımızda da fərq var belə. Amma bir sahə olaraq Qafqaz Müsəlmanlar İdarəsinin bizim üzərimizə qoyduğu Şamaxı Rəsədxanasının bizə verdiyi təqvim əsasında bu məsələ həyata keçməlidir. Və mən belə hesab edirəm ki, artıq Qafqaz Müsəlmanlar İdarəsinin əgər təqvimi varsa, cədvəli varsa Şamaxı Rəsədxanasına istinadən mütləq onu qəbul etmək gərək. Sadəcə Şamaxı Rəsədxanasının bizə verdiyi və İçəri Şəhər Cümə Məscidinin tutduğu təqvim təzərpirin əsasındadır, yəni Qafqaz Müsəlmanlar İdarəsinin əsasında. Vahid konsepsiya, vahid bir yekdilliklə qərar qəbul olunur və bu cürdə biz artıq bu proqramı həyata keçirik. Bəzi şirkətləri mən adını çəkmək istəmirəm. O da geçsinlər, təbii ki, şirkətlərin başqa reklamı ilə məşğul olsunlar və öz reklamlarını edirlər və Ramazanla bağlı təqvim məsələ qoyurlar. Əslində bu qəbul olmaz bir şey və yol verilməz bir şey. Hacı, müsəlmanların hamısına oruc tutmaqla vacibdir. Kimlər oruc tutmaqdan azad olur? Allah Teala Qur'an-ı Kerimdə, Bəqərə surəsində bariz şəkildə qeyd edilir. Sizlərdən əgər xəstə olduğunuz zaman, səfər olduğunuz zaman bunlar müstəsnadır. Yəni xəstə oruc tuta bilməz. İndi onun da yəqin ki, yolları var. Əgər bir xəstə məhz Ramazan ayında dərman qəbul edirsə, oruc tuta bilmirsə, gələn ilə qədər əgər o xəstəliyi aradan gələcəksə, oruc tutsun. Amma bilərəkdən bir gün oruc yemək 60-61 gün qəzası deməkdir. Bir gün bilərəkdən. Təbii ki, müstəsna halı qeyd edərək xəstədir, səfərdə olandır, hamilə qadınlardır, süd verən analardır. Əgər bunlar bədən taqətsizliyi, zəifliyi əgər meydana gəlirsə və yaxud bir insan Ramazan ayında bunun venasına, belə deyək, nəzərə daxilinə əlbəttə onlar, amma venasına qida qəbul etmək üçün müəyyən dərmanların vurulması, iğnələrin vurulması təbii ki, bunlar üçün qəza hökmündə, qəza şəraiti yaranır. Yəni, bunlar Ramazanda iğnələri, yəni bədən zəifdir, xəstədir, səfərdədir. Təbii ki, bu orucu yiyəcəklər günü üçün Ramazandan sonra həmən o etdiyi, yediyi günlərin qəzasını qazanmaq günü üçün. Məsələn, hacı, elə insan var ki, xəstə deyil, ancaq bildiyimiz kimi də yaydığı günlər uzundur, həm də hava istidir. Sadəcə zəifliyi oruc baxımından, deyək ki, qan təzyiqin aşağıdır ya da ki, zəifdir, buna görə oruc tuta bilmir, aclığa dözə bilmir. Belə insanların orucunu yeməsi düzgün sayılır mı ya? Bunun hökmü nədir? Mən belə hesab edirəm ki, biz bir insan olaraq, bir müsəlman olaraq bizim ruhumuzda, fitrətimizdə zəiflik var. Məhz bilirsiniz, bu Ramazan ayı bir neçə ilə təsadüf edir ki, isti havalarda, 38-37 dərəcə hərarətdə olan havalarda oruç tutmaq bizim boyumuzə bir vacib oldu. İqlimdir, fəsildir, təbiətdir. Allah da bizi bu cür isti havalarda imtihan edir. Təbii ki, Allah Teala bizi isti hava ilə imtihan edir ki, ahirətin istiliyindən Allah bizi qorusun. Cəhənnəmin olduğundan bizi sağlasın. Məhz bunun Allahın yer üzərində gözəlliyi bundan ibarətdir ki, bizi bu atəşlə imtihan edir, odunla imtihan edir, ahirət odundan bizi qoruyur. Bəzi insanlar görsən, zəifləşərəm və ya suslayaram və ya məndə acaram. O bəhanələri insan yemişdirsə, paç niyyət, paç qəlbdən əgər insan oruc tutsa, inandırım heç bir problemlər, heç bir çətinlik onun qarşısına çıxmayacaq. Hətta siz bilirsiniz ki, bizim Azərbaycanda elə xanımlarımız var, kifayət qədər mən tanıyıram, elə olanlarımız var ki, onlar Rəcəb və Şaban ayında oruc tutdular və Ramazanda 3-cü aya artıq giriblər. O qədər rahatçılıq, huzur var qəlblərində. Peyğəmbərdən hədis var ki, su mütəsir, oruc tutun ki, sağlam olasınız. Həzrət Əlinin gözəl bir sözü var. Həzrət buyurur ki,
dərman, ərəbcəsini demirəm təbii ki, Azərbaycanca belədir. Dərman səndədir. Bilmirsən. Dərdin səndədir. Görürsən. Sən bilmirsən ki, bir böyük var mısın? Allah bütün aləmi küp sənin içimə qoyub, onun fərqinə var mısın? Yəni, bugün dərdimizin dərmanı bu ay. Mən yüzlərlə sınavlar görmüşəm, məhz Ramazan ayında. Hətta insanlar müalicə oluna bilməyən xəstəlik məhz Ramazanla, oruç tutmaqla, az qalmaqla müalicə. Əgər sənin haran xəstədirsə, o xəstəyə müalicə, mənəvi müalicəyə Allah müalicə edir. Qeyrət xəstəliyi varsa müalicəsi var. Əxlaq xəstəliyi varsa müalicəsi var. Mövlananın belə bir sözü var. Sür çıxart əğyarı dildən ta təcəlli edə. Bu ürəyinə 11 ay pasları sür çıxart. Allah ucuzdur. Patişah qonmaz səraya, xanə məmur olmadı. Heç görmüşsünüz ki, bir evə qonaq dəvət edirsən, silmədən, süpürmədən o evə qonaq gətirsən. Mümkün deyil, qərb sarayı, könül sarayı təmizləyəsən ki, ilahi rəhmət oldu. Bir ay ərzində, əgər bir xanım makiyajdan istifadə edirsə, müəyyən boyalardan istifadə edirsə, Ramazan ayında edə bilər. Amma bir məsələni nəzərə alaraq, təbii ki, öz halalı için, təbii ki, öz halalı. Əgər Ramazan, qeyri Ramazan, bir xanım əgər bu gün Ramazan deyil, müəyyən boyalardan istifadə edir, makiyajlardan istifadə edir, tatuaj edir və yaxud nə edirsə və digər bir insanı özünü göstərmək məqsədində olmuşsa, bu haramdır. Günahdır, öz həyat yoldaşı için, öz yaxın için, məhrəm için yaşıyorsa halaldır. Ramazan ayında məhz bunlar, belə deyəm, heç bir əhəmiyyət kəsb etmir. Hətta namazda da mənim üzrümdə sual verilən məhz Ramazan ayında dırnağın baxın vurulması. Təbii ki, nəinki Ramazanda, qeyri Ramazandan da ayrı bir vaxt olmuş olsa, namaz vaxtında bütün dəst namaz üzvləri bir nöqtədə olsa belə, deməli, laqlanmamalıdır və ya olmamalıdır. Təbii ki, təbii su bədən həmən yerlərə, dəstəmaz yerlərindən təyməlidir. Və yəni, boya və digər məsələnin xanımlar üçün ziyinət məsələsi olduğu əlbəttə çox ciddi əhəmiyyət kəsbidir. Bəs hicabı olmayan bir qadın oruç tutarkən geyimində nələrə dikkat etməlidir? Yəni, bağlı olmalıdır. Hər bir xanım Quranda hicab ayəsi olduğuna görə... Yox, və... xüsusən oruca bunun təsiri var mı? Bəli, əlbəttə ki, təsiri var. Yəni, bugün xanım, bugün Ramazan ayında oruç tutursa, Allaha təqərrüb edib, yaxınlaşırsa, hicab bağlamırsa, təbii ki, bu orucuna təsir edəcək. Çünki bunun saçının görünməsi belə əslində günahdır. Amma müstəsna olaraq, əgər bir xanım, belə deyək, heç cür imkanı yoxdursa, ola bilər elə bir işlə işləyir ki, mümkün deyil bu hicab bağlaması, icazə verilmir. Şəxs tərəfindən və yaxud idarə rəhbərliyi tərəfindən ev yoxdur, oruç tutsun. Artıq Allah hər şeyi görən və biləndir, çünki qəlblərimizin şahı Allahdır. Qəlblərimizdən xəbər verən Allahdır. Orada bir önəm daşımır. Yəni, xanım oruç tutsun və hicabsız da olsa indirməz. Aydın, bəs bəzən çox bu suallarla yazılaşıram ki, mən namaz qılmıram, amma oruç tutmaq istəyirəm. Bunun namaz qılmamaq, oruç tutmaq istəyirəm. Mən bu yaxınlarda kütləvi informasiya vasitələrində xüsus olaraq bu məsələyə çox açıqlar gətirdim. Və bu nədir? Hər bir insan Allahın qarşısında cavab verəcək, etdiyi əməllərini görəm. Heç kim deyə bilməz, heç kimə bu səlahiyyət verilmir ki, mən oruc tutub, namaz qılmıram, Allah yanında qəbul və yaxud qəbul deyil. O insanlar günahkardır, bu haqda fətva versin. Hətta dini rəhbərlərin belə fətva verməsi icazə verilmir, yol verilməzdir. Namaz qılır, dini atributların, dini ayələrin birini icra edir, onun öz fəziləti var, Allah yanında dəyəri var. Namaz qılmırsa, yenə də o Allahın qarşısına cavab verəcək. Amma mən belə hesab edirəm, bu mənim yəni şəxsi fikrimdir. Mən belə hesab edirəm, qoy xanım oruç tutsun, namaz da qılmasa belə bir ay boyunca Allah onun ürəyinə o namaz mərhəmətə salacaq, təbii ki, o namaz da gələcək. Deməli, əslində dini kökləri namaz, oruc, bu orucu edirsə, təbii ki, onun bir sütunu da icra etmiş olacaq. İndi Hacı, mən istəyərdim ki, bu kifarədən danışam. Bir insan əgər orucu yeyibsə, söhbət bilərəkdən getmir, qəsdən getmir, yəni bilməmək üzrünə orucu yeyib, müəyyən bir hadisə baş verib orucu yeyib.
xəstə olarkən və digər bir hadisənin baş verməsi hər bir gününə yediyi miqdarında qidanın pul hesabın ehtiyacı olan insanlara verməli. Fikri olaraq. Belə deyək, məsələn, bu günləri hər bir insan özünün öz həkimidir. Mən bu gün belə hesab edirəm ki, mən oruc tutmuramsa, məsələn, oruc tutmuramsa, mənim gün ərzində yediyim 6 manat. Çünki səhər mənim yemək, günorta və şam yemək 6 manat və 10 manat civarında gün ərzində fidyə verməlidir. Yəni, ehtiyacı olan insanlara onu qidalandırmalıdır. Təbii ki, burada 60 nəfərin qarnını doyuzdurmaq biraz da bu imkanlı insanlarsın ki, onu eğer imkanı varsa 60 fəqirin qarnını belə doyurursun. Nə qədər çox vermiş olsa, bir o qədər Allah'ın günahlarının kəffarasına da verir. Bəs hansı hallarda məsəl 60 fəqiri doyurmaq vacib olur? O hallarda ki, insan zəngin olur. Eğer bu günlər bir insan zəngin deyilsin, zəngin isə hətta deyilir, bir qul azad etmiş ola bilər. Yəni bir qulun azadı, qul yoxdur, Azərbaycan dönəmində qul yoxdur və qulu belə bir zindanda olan bir insanla əvəz edə bilər, iman əhlidir, pul verə bilər, onu zindandan azad eləsin. Əlbəttə, bunun zənginliyindən və bunun istitad edilər, güc qabiliyyətindən malik olmasından gedir. Əgər bunun maddi durumu yaxşıdırsa, nə qədər bunu etmiş olsa, bir o qədər Allahın günahları məhv edər. Bu bədənin zəkatında, hər bir şeyin bir zəkatı var, bədənin də zəkatı olur. Və bu cür fidiyə verməklə, belə deyək, kəffara verməklə artıq günahları rahatlaşdırır. Əhya gecələri hansından sayılır və onların əməlləri vacib olanlardır? Əhya gecələri Ramazan ayının 18-dən bəs miladi təqviminə mən demirəm. Yəni, miladi təqviminə düşəcək il ayının 29-u, 27-si, 29-u, 31-inə təsadüf edir. 27, 29, 31-inə təsadüf edir. Ramazanın 18-dən 19-dan keçən gecə, 21-dən 22-dən keçən gecə, 23-dən 24-dən keçən gecə. Bu Ramazanın əhya gecələrinə təsadüf edir. Həmən gecədir, bilirsiniz, Quranın nazir olduğu bir gecədir, bu gecəyə təsadüf edir. O gecənin xüsus əməlləri var. Aşura ziyarətini oxumaqdır, təvəssül duasını oxumaqdır, bir neçə dua, cövşən qəbir duasını oxumaqdır, qüsur verməkdir. Və o gecədə çox böyük əhəmiyyəti var ki, insanlar iki rükət əhya gecəsinin namazını qılsınlar, tövsiyə olunur. Tövsiyə olunur ki, həmən gecə insanlar günahlarını bağışlatdırsınlar. Bir neçə gecə olaraq xəstələrə baş çəksinlər, ehtiyacı olan insanların ehtiyaclarını kifayət qədər təmin etsinlər. Məhz əhya gecəsinin məhz gözəlliyi və böyüyü ondadır ki, o gecəyə də qədr gecəsi deyirlər və fürsətdən istifadə edin. Bunu da deyim ki, üç əhya özünün xüsusi olaraq əlamətləri var, əlamətlər və gecəyə təsadüf edir. Yəni, birinci gecə əhya gecəsi talih verilən gecədir. Həmən gecə insanın talihinin müəyyən müqəddəratın təyinatıdır. İkincisi ruzi verilən gecədir, üçüncü ömür verilən gecədir. Deməli, həmən gecə insan oyaq qalır, Quranın gəlişini gözləyir. Gələn il Ramazana qədər Allahdan nə istəsə Allahın hədiyyə edəcək. Bəs Ramazan bayramı və fitrə zəkatından bağlı bildiyimiz kimi Qafqaz Müsəlmanlar İdarəsinin bu tarihdə də fitrə zəkatından bağlı bəli, artıq səsləndirilir bu rəqəmlər və Şeyx Həzrətləri və qaldırdı ki, dedi, dayın qardım, buğda, arpa filan bu ilə heç kimə vermir və kimsə də qəbul etmək bu təbii ki. Artıq onun pulu, deməli, orta hesabına 5 manatdır. Yəni, bir nəfər, ailə başında bir nəfər olsa, 10 nəfər varsa, 5 manatdan çıxartılacaq. 3 kilo buğdanın pulunu, dayın qardım, manat pulunlar, 5 manat. Əgər bir insan imkanlıdırsa, 5 manatdan yuxarı nə qədər çıxardırsa, onun üçün belə deyək, önəmli deyil. Məsələn, bir insan, belə deyək, onun bir biznesi var, böyük bir şirkət rəhbəridir. Yəni, o üçün bir 200 manat çıxartmaq heç də çətin deyil. Nə qədər çox çıxartsa, onun artıq günahlarının bağışlanmasıdır və onun kəffarası. Yəni, minimal məbləğ? Minimal məbləğ 5 manat. Sağ olun, həcək, sağ olun. Təşəkkür edirəm. Sağ olun.